Kimə arxalanırlar bunlar? Bizim səsimiz imkan vermirlər ki, prezident eşitsin. Döyülən, söylən də özüm, təhqir olunan da özüm. Prezidentin tərəfdarı olduğumuza görə bizi haqsız yerə cəzalandırırlar. Kanalımıza müraciət edən Sabirabad rayon Şəhriyar kənd sakini Bəxtiyar Əhədov deyir ki, onun həmkəndisi Rəşad Abdullayev adlı şəxs onun qardaşını öz avtomobiliyə sürüyüb. Bundan sonra onlar arasında dava düşüb və onun qardaşına və qonşusuna xəsarət yetirib. Şikayətçi deyir ki, Rəşad adlı şəxs daha sonra özünə xəsarət yetirərək onlar barəsində prokurorluğa və polisə şikayət verib. Vətəndaş deyir ki, prokurorluq da ona cinayət işi açıb və onu həbs gözləyir. Bəxtiyar Əhədov işə prokurorluğun düzgün baxmadığını, işi qərəzli şəkildə araşdırdığını bildirir və aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Deməli, şikayətim ondan ötəridir ki, sentyabr ayının 1-də küçədə qonşumuz, həmkəndimiz Elçin Əlizadə ilə əyləşmişdi. Həmin şəxsdə ağır əməliyyat keçirdi. Hər gün gedirik ona dəyməyə. Və bu anda Rəşad Abdullayev adlı şəxs öz Mercedes markalı maşınla gəldi, dayandı. Qardaşım Orxan da bizlə idi. Maşının şüşəsini aşağı salaraq qardaşım Orxana təqqiraramız söhüşlərlə müraciət edərək qardaşımı maşına tərəf sağırdı. Yaxınlaşandan sonra qardaşımın yaxasından əlini ataraq təxminən 15-20 metrə qardaşımı sürüdü. Və qardaşımı sürüdüyünü görəndə biz də cəy göstərdik ki, qaçaq, dalıca qaçaq köməkli edək. Əgər köynək cırılmasaydı ortadan, qardaşım maşının altına girəcəkdi. Və bu anda bu maşından düşərək, əlinə lom götürərək qardaşımın üstünə hücum etdi. Mən də xəstə uşağım. Nə qədər səy göstərdim, aralaşdıra bilmədim. Bu səsə qonşum Babaşov təxmin gəlməsəydi, aralaşdırmasaydı qardaşımı öldürürdü. Və bu günləri də özünə xəsarət yetirərək, qardaşımı vuraraq, Babaşov təxminin də qıçın vurub sındırıb həmin turubi ilə vuraraq maşına əyləşib, prokurorluğa gedib şikayət edib bizdən və bu günlərdə bizim haqqımızda ağır cinayət qaldırıb prokuror polis şöbəsinə göndərib. Nəyə əsasən? Kimə arxalanırlar bunlar? Bizim səsimiz imkan vermirlər ki, prezident eşitsin. Prezident özü deyib ki, hər hansı məmurun kobudluğu nəticəsini halla rastlaşarsınızsa, mənə müraciət edin. Həqiqətən indi kobudluqdan da keçib, həyatımız suiqəst altındadır, ölüm altındadır. Hansısa bir küçə, küçə narkomanına görə, başı pozğun bir şəxsə görə mən gedib və yaxud mənim qardaşım, qonşum həbs yatmalı deyilik. Bütün küçəni söyüb, təhqir edib. Biz kimə deyə dərdimizi? Bizi çağırırlar, şikayətimizə də baxmırlar. Cənab başçı nə qədər göstərişlər versə də prokuror bu işə düzgünlüyü gətirmir. Qanunu çərçivəsində baxılmır bu işə. Xahiş edirəm, dövlət qurumlarından, Prezident İlham Əliyevdən, Vilayət Eyvazovdan, baş prokurorluqdan, güc üstünlüklərindən kömək gözləyirəm. Bu işə xahiş edirəm, ədalətsiz baxılan bu işə ədalətli şəkildə baxasınız. Yoxsa həyatımız təhlükədədir, həbs etmə təhlükəsi gözlənilir. Bir ay bundan qabaq da təzədən gedib polis şöbəsində xuliqanlıq adında bizim adımıza, yəni biz onun maşınından pul oğurlamışıq, 250 manat miqdarında pul oğurlamışıq, hətta bizim boynumuza bu şəri də yıxıblar. Amma buna baxmayaraq belə çıxır ki, mən bu günləri gedim bir şəxsi öldürüm, gedim şikayət özüm verim, birinci şikayət verəm mənəmsə, deməli mənə haqq qazandıracaqlar. Belə çıxır da, döyülən, söylən də özüm, təhqir olunan da özüm, zərəl çəkən də mən, qardaşım, qonşum təhmin. Nə səbəbə dava düşüb? Niyə görə durduq yerdən mi gəlibsin qardaşınızı? Səbəb o olub ki, bu insanın ağlı şuuru yerində deyil. Çünki bu insan 2 gün həmin hadisədən əvvəl küçədə az yaşlı uşaqların üstünə qışqıraraq söhüşlər verib. İçkili halda gəlmişdir. Saat 2-də gəlib uşaqların üstünə təzyiqlər göstərib, söhüşlər verib. Uşaqlar da gəlib buna şikayət edib ki, bu insan bizdən əl çəkmir də. Gəlir hər dəfə içkili vəziyyətdə bizi söhür,
təhqir eləyir, biz də qaçıb gizlənirik. İmkan vermir, qapımıza daş atır, hücumlar göstərir və qardaşım ona müraciət edib ki, ayıb də sən əmlisən, sən böyüsən, sən onlara ağıl verməkdən, sən onların üstündən hücum çəksən. Bu da gedib gecə, nə bilim, içib, çəkib, nədir? Başı beyni dolu və yaxud öyrədiblər bunu, göndəriblər qapımıza, hücum çəkib. Bir dənə ümid yerim, dövlət başçısıdır, Allah başda olmaqla. Dövlət başçısından kömək gözlərim. Çünki dövlət başçısı bu işə baxmasa, biz həbs olunacaq. Haqsız yerə.